protecting and promoting children's rights. Azerbaycan'ın 2001. yıldan tam hüquqlu üzvü olduğu Avropa Şurası 2022-2025 iller üzere Azerbaycan üçün fəaliyyət proqramını bu ilin 16 fevralında kabul edib. Bugün ise Avropa Şurası baş katibinin iştirakı ilə həmin proqram təqdim olundu. Plan insan hüquqları, qanunun alliyi ve demokratiya sahələrində Azərbaycan qanunvericiliyini, institutlarını ve təcrübəsini Avropa Şurasının standartlarına daha da uyğunlaşdırmaq məqsədi daşıyan strateji proqramlaşdırma alətidir. Bu, həmçinin qanunvericiliyin Avropa ve beynəlxalq standartlara uyğunlaşdırılmasına, institusional potensialın artırılmasına, qabaqcıl təcrübələrin tətbiqinə ve Azərbaycan vətəndaşlarının həyat səviyyəsinin yüksəldilməsinə xidmət edir. Əməkdaşlığımız çərçivəsində qəbul olunmuş iki fəaliyyət planının uğurlu icrası nəticəsində milli qanunvericiliyimiz təkmilləşdirilmiş, Avropa konvensiyalarının implementasiyası, gender bərabərliyi, medianın inkişafı, məhkəmə və ədliyyə fəaliyyətinin təkmilləşdirilməsi və digər sahələrdə tərəqqi əldə olunmuşdur. Azərbaycan 2014-cü ildə ilk dəfə Avropa Şurası Nazirlər Komitəsinə sədrlik edib. Qurumun Azərbaycan üzrə əvvəlki fəaliyyət planları da elə bu illərdə 2014-2017 və 2018-2021-ci illərdə həyata keçirilib. Ötən dövrdə Azərbaycanın Avropa Şurası ilə əməkdaşlığı çərçivəsində məhkəmə sahəsində işlər görülüb, hakim korpusu 75% yenilənib, gənc kadrlar cəlb olunub. Bakıda və regionlarda 35 məhkəmə üçün yeni bina istifadəyə verilib. Yeni fəaliyyət planının isə ümumi büdcəsi 9,6 milyon avro olmaqla 22 prioritetə əhatə edir. Azərbaycanın bizim şurayla yaratdığı əməkdaşlıq proqramları var. İki qurum arasında dəstək formu yaradılıb. Avropa Şurası tərəfindən təsdiqlənmiş strateji fəaliyyət planına uyğun olaraq növbəti illərdə də əməkdaşlığı davam etdirəcəyik. Hazırda Azərbaycan Avropa Şurası çərçivəsində qəbul edilən 60-dan çox beynəlxalq konvensiyanın iştirakçısıdır. Bu da qanunun aliliyi, demokratik prinsiplərin beynəlxalq səviyyədə qorunması və ölkəmizin əməkdaşlıq və təcrübə mübadiləsinə əhəmiyyət verməsinin sübutudur. Samir Oruc, Elşad Heydərov, ASTV Xəbər.